Biz daha çox beynəlxalq bildiyimiz, dünyaca bilinən beynəlxalq olimpiyadalarda qalib oluruq. Bu riyaziyyat fəni üzrə beynəlxalq riyaziyyat olimpiyadası, Avropa qızlar riyaziyyat olimpiyadası, Balkan riyaziyyat olimpiyadası, yeni yetmələrin Balkan riyaziyyat olimpiyadası, fizika fəni üzrə Avropa fizika olimpiyadası, beynəlxalq fizika, dünya fizika olimpiyadası, kimya fəni üzrə dünyaca məşhur olan beynəlxalq Mendeleyev kimya olimpiyadası və beynəlxalq kimya olimpiyadası. Bu biologiya fəni üzrə sadəcə bir dənə olimpiyada var. Bir də 3 fənin bir yerdə olduğu yeni yetmələrin beynəlxalq elm olimpiyadası var. Buna ayrıca soyad söylənilir. Bizim məktəblərimizə 15-dən çox olimpiyada var ki, bizim məktəblərimiz orada dövlət hesabına iştirak edirlər və qalib olurlar. Və bilirsiniz, yenə də Nazirlər Kabinetinin müvafiq qərarına əsasən beynəlxalq olimpiyadalarda qalib olan şagirdlər qalib olduqları ixtisasdan asılı olmayaraq ölkəmizdə istənilən universitetin istənilən ixtisasını oxuya bilərlər. Bu nə deməkdir? Riyaziyyat fəni üzrə qalib olan uşaq istəsə Bakı Dövlət Universitetinin hüquq fakültəsini oxuya bilər.